Rönesans dövrü incəsənətinin ən tanınmış rəsm əsərlərindən biri də Rafael Santinin Afina məktəbi freskasıdır. O vaxt ki, Roma papasının sifarişi əsasında ərsə gətirilən əsərdə diqqətə layiq bir çox məqamlar var. Afina məktəbi freskasında müxtəlif elm sahələrində tədqiqatlar aparan alimlər və mütəfəkkirlər təsvir edilib. Təəssüf ki, Rafael əsərdəki obrazların hansı alimlərə məxsus olduğu haqqında qeydlər göstərməyib. Freskadakı ilk maraqlı nöqtə rəsmi mərkəzində yer alan idealist Platonun yanında realist Aristotelin təsvir edilməsidir. Maraqlıdır ki, fəlsəfi inanclarına uyğun olaraq Platon səmanı, Aristotel isə yeri göstərir. Eyni zamanda Rafael rəsimdəki antik filosof və alimləri təsvir etmək üçün öz dövrünün məşhur rəssam və memarlarını model olaraq istifadə edib. Belə ki, Platon obrazı üçün uzun saqqal ilə Leonardo da Vinci, Heraklit üçün Michelangelo, Evklid kimi isə memar Bramant təsvir edilib. Bundan başqa əsərdə Kipirli Zenon, Epikür, Pifagor, Böyük İskəndər, Sokrat və Diogenin hansı obrazlarla təsvir olunduğu tədqiqatçılara məlumdur. Mütəxəssislər əsərdə rəssamın öz təsvirini yaratdığını düşünsələr də, bunun konkret hansı obraz olması haqqında müxtəlif versiyalar mövcuddur. Vatikandakı Apostol Sarayının Stanza delle Signature otağında təsvir olunan əsər həm Rönesans dövrünün, həm də rəssamlıq tarixinin ən çox maraq yaradan rəsm əsərlərindən biri hesab olunur. Bəhram Nəcəfquluzadə, Səhər Çağı.